Salam əziz dostlar, yoldaşlar. İlk öncə dərslərə qoşulmaq üçün (051 318 99 21) nömrəsinə yazın və heç. Keçdik birinci suala. Never var, anything var. Gəl bunu saxla. Don't planın olsa bir cümlədə iki inkar olmaz. B getdi. Never ilə something işlənməz. Buradan olmalıdır. Anything. Getdi. Never ilə don't işlənməz. No ilə never işlənməz. Cavab olacaq A variantı. Gəlin bunu inkara çevirək. They will not join us. To olmaz. To keçiriləcək nə olacaq? Aycə. Çulunu çıxardaq. Aycə. Demişik ki, mübtədəyə nota artırma olmaz. Yedə getdi. Will not join us isə var. Yedə getdi. İndi gəl baxaq. Naycə demişik, nə demişik Naycə ilə bağlı? Naycə ilə demişik, Naycə çox cümlənin axırında olmaz. B variantı. Yəni dərsdə indi yoldaşlar. Nə demişiksə burada da onu deyirik. Ki başladıq. Negativ. Bax bu Aycə oru sadəcə Naycə oru çevirəcəksən. Bitdi bütün məsələ. Hani bax bir dənə Naycə oru tapsan sənin də not olmaz. Çünki bir cümlədə iki inkar olmaz. D getdi. Ayza or inkarda təsdiqdə işlənər. Was not apple or C-də getdi. Nayza nor. Gəl bundan bunun fərqinə baxaq. Was Nayza apple nor. Hə, artikellər yoxdur, səhvdir. Cavab olacaq B. Dərsdə nə dedik? Hamısı düşür gördüyünüz qədərilə. Yəni mükəmməl dərs keçirəm. Zarafatdır təbii ki. Gəlin baxaq bu suala. Dördüncü sual. Dördüncü suala baxıram. Görək hələ gözümüzə nələr dəyir. İlk öncə D variantı gözümə dəydi ki, bir cümlədə iki inkar olmaz. Və bu da gözümüzə dəydi ki, bir cümlədə iki inkar olmaz. Bu da gözümüzə dəydi ki, bir cümlədə iki inkar olmaz. Üç variant rahat şəkildə çıxılacaq şeylər idi. Sonra baxıram A variantına. Nayza ilə də or işlənməz. Nayza ilə nor işlənər. A da gözümüzə dəydi. E variantı. Demək, 5-ə baxaq. Görək indi gözümüzə nə deyir? Nayza no getdi. Didn't Nayza getdi. Nayza or getdi. Nayza didn't getdi. Cavab olacaq A variantı. Nə sadə? Çox sadədir uşaqlar. Yəni bəzi uşaqlar çətinlik çəkir. Hə, bax burada indi has var. Uşaqlar biz dərsdə nə dedik? Dərsdə dedik ki, got olmasa həzə not verə bilmərəm. Bax, B-nə ona görə çıxdım. Doesn't have. Has not got. Yenə də ona görə çıxdım. İnkar cümlədə and işlənməz. C-ni də buna görə çıxdım. Doesn't have house or has no. Çıxaq burada təbii ki D variantı olacaq. Hə, bu da belə. Yenə eyni məsələ. Məsələn, and olmaz. B variantları. B variantı getdi. Had not olmaz. Got lazımdır axı. Had no olmaz. Had not olmaz. Cavab D variantı. Nə sadə suallar. İşləyirik də tak. Aha, baxıram 8-ə. Ayza nor olmaz. Bu birinci məsələ. Hələ gözləyək. Nayza ilə ar uzlaşması C-də getdi. And işlənməz bu bir. Not eager to go. Bir də not var. Burada no way var. Bir cümlədə iki inkarda olmaz. Yenə burada da no way var. Nayza var. D-də getdi. Cavabımız olacaq B variantı. Yəni hamısı qaydalarla tapılır. Həmd olsun. Baxaq 9-a.
Deməli, inkara çevirməliyik. İlk öncə bu and-i or eləyəcəyik. And harda varsa gəlin çıxaq. Heç bir yerdə and yox. B variantı, C variantında var imiş, getdi. Y variantında var imiş, getdi. Bu iki variantda getdi. There was a spoon. Article-a görə article hansında verməyib? Burada bunun article-ını verməyib. A getdi. Burada ikisini də article-ını verməyib, getdi. D variantı bizim variantı. Qaydaca baxan, videoya baxan bu sualların hamısını işləyər. Rahat işləyər ha özdə. Heç bu videoya da ehtiyac olmaz. Burası bir iki sualı izahına baxmaq üçün ehtiyac bəlkə dura bilər. And çıx. And gəl çıxaq. And. Başqa and varmı? Yoxdur. A variantını ona görə təcə A variantını çıxırıq. Nayzə ilə have uzlaşmaz getdi. Nayzə ilə have uzlaşmaz getdi. Ayzə nur olmaz. Cavab olacaq Y variantı. Yox. Biz nəyi səhv etdik ki, burada have-lə uzlaşası oldu. Have gathered. Students nor teachers have. Nordan sonra düzdür. Cəmdə gəlirsə have olar, cəmdə gəlirsə have olur. Üzrü sayın. Demək, biz burada nəyi səhv edirik? Have not getsin. Haven't Ayca da var, getsin. A variantı getsin. 2 dənə test çıxardığımız variantın axırda qaldı yanımıza. Neither students or olmaz. Cavab olacaq B variantı. 11 sual oxuya vallah bilmirəm. 12-yə baxıram. Was no nədir? No'dan sonra article nədir? A getdi. Neither nor doctor among us. Was not teacher and doctor. And necədir burada əzizim? Getdi. Was not neither nor. No teacher or. Nə bileyim bu da. Was no nəyəsə mənə gəlmir. Aha, bu doctors, teachers verməliydi. Getdi. Bu da getdi. Cavab məncə Y olacaq. Belə bu şəkildə Y olur cavab. Bəli, elə 12 Y olur. Boss var. Boss and var. Boss and-i inkarı olacaq Nayzə. Nor. Aha. Ayzə Nor getdi. Notla Nayzə getdi. Nayzə or getdi. Nayzə ilə V yox burada his friends var. Olar. Nayzə Mike Nor his friends. Burada burada Neva var. Getdi. D variant cavabımızdır. Ənd olan variantları çıxaq. İlk öncə elə gözümə dəydin, ondan sonra artiklı getdi. Ənd olan variant getdi. 2 variantı tulladım. Navuk. Ayzə inkarda olmaz. There is neither book nor journal in the back. There is no book or in the back. There isn't olsa daha yaxşı olmazmı əslində belə baxsaq? Gəlin B-nin səhvini araşıb. B-də 3% bir səhvlik var. There is neither book. Neither books olmalıydı axı. Bəli. Neither'dan sonra mütləq şəkildə nə gəlməlidir? Cəm gəlməlidir. A variantı. A variantı düzgün şey eləmişəm. B-nin səhvliyini tapa bilmirdim. Amma tapdıq. Nəysə 16. Nodan sonra artiklı getdi. Neither'dan sonra cəm gəlməlidir. Neither'dan sonra cəm gəlməlidir. Was not a teacher or student. Bunun artiklı hanı qardaş? Onca cavab D variantı. 16. 16-ya baxıram. To işlənməz. Bu ikisini tulla. Also işlənməz tulla. Neither axırda gəlməz tulla. C variantı. Ayda nə qəşəng, nə gözəl. Həqiqətən yəni əla testlərdə, yəni bu məncə dimin ən xoşuma gələn bölməsi ola bilər artıq. Ay qardaş, gəlin getdik görək. Also getdi. To getdi.
Was no spider on the left. Burada rəhnə gəlib. Nice axırda gəlib. Olmaz cavab tutacaq C variantı. Yəni bu inkar cümlələrini niyə çox uşaq nəsə şey eləyir? Mənə çatmır. Both and var. Bunu nice nor eləyəcəyik. Amma didn't like olanda nice nor netir eləyəsən. A getdi. Didn't like boss olmaz getdi. Nice nor C-ni saxla. Amma. Yeni də çıxart. Gəlin indi B ilə C ilə B-yə bax. C ilə D-yə bax. Əgər. Burada nice or var axı. D getdi, cavab C olacaq. Hə, ay qardaş, getdik 18-ə, 19-a. Demək. Notla nice yanaşı gəldi. Yanaşı gəlməz deyil də bir cümlədə onsuz iki inkar olmur. And olmaz. Adresiz bəlkə olsun C. Nodan sonra en artikul olmaz D variantı. 20-ci suala ay qardaş. Baxaq 20-ci suala. Hə, ilk öncə and olan variantı çıxardaq. And harda var? And C variantında var. Başqa bir variantda and variantı yoxdur. C was nice or var. Nice ilə or işlənməz, nice ilə nor işlənər. Ay aman, burada da and var. Beni də çıxardaq. Hə ay qardaş. İndi baxaq. Y ilə C, burada da comps olmalı. D-də getdi. Y variantı mənim variantımdır. Baxıram nəyə? 21-ə. 21-ə baxıram. Nice ilə and qələtini elə. And qələtini elə. Burada couldn't read or write good English. C-ni saxla. Ayzəni çıx. Nice ilə də oru çıx. Cavab C variantı. Bu da belə getdiyinə görə qaldıq elə bu son 26 sualın arasında. Hə. İndi baxıram 22-yə. We didn't have to. Ay aman. Onlar niyə olmur? Gəl bunu saxla. Have not to wait for him a long time. Have not olmaz. Axı dedik ki, have to ilə olmaz. Bu mənim başımı qatırır. Biz həmişə görmüşük haven't. Bunu bilirik ki, bu səhvdir. Have not yazır ki, hə, mənim başım qatırsın, amma qatışmaz axı. Beni də belə çıx. Didn't have to, didn't and had nə vaxtın olar C getdi. Hadn't to getdi. Elə cavab variantı olacaq. Demək, 23-ə baxaq. Görək 23-də nə deyir bizə, ay qardaş? Hə, 23. Nice nor your friend has not to go. Getdi. Haven't to getdi. Hələ baxıram. Boss getdi. Nice ilə doesn't getdi. Cavab C variantı qaldı. Demək 24-ə baxıram. 24. Hə qardaş, şimdi getdik baxa görə. Boss and nice nora çevirəcək. Bu heç. Bu öz qaydasında öz yerində. Does'la nice getdi. Nice özündən sonra nə gəlib? Təkdə getdi. Sonra boss var, getdi. Ayca var, getdi. Nice or var, getdi. Deməli cavab burada D variantı olacaq. Nice nor. Burada baxmırıq axı özündən sonraya. 25. And var, getdi. Batdan sonra not var, to var, getdi. 1-4'ü yaz. Ol sonu çıx. Tonu çıx. Ol sonu çıx. D, A. Yeni çıx. I like note. Əsas fiillə not artırmaq olmaz bir variant. Bu qədər sadə. Yəni, güman edirəm ki, sənə söylədə bildim. 994 51 318 99 21-ə də yazsaz, nə bilim, istəsəz dərsizdə qoşulmaq və s. axır. İndi 11-lər inanmıram bu videonu aça bax, hə? Belə ixtisas seçimiləndə və s. bağlı yazıb soruşa
bilərsiniz. Dinlədiyiniz üçün təşəkkür edirəm. Belə Telegram kanalında nə qədər istəsəz sual var. Instagram səhifəmdə isə bu shortsa atmadığım bəzi videolar var. Böyle ümumi hamısı Telegramdadır. Amma belə uzun videolar, 10 dəqiqə, 15 dəqiqə. Bizdən adicə bayaqları bu mövzu izahı 40 dəqiqə çəkmişdik da. Bu tip videoları atıram YouTube'a. Amma belə qısa, sadə, məsələn bir sual götürüb shortsa atdığım videoların bir çoxunu, yəni bura atmadıqlarımın çoxsunu Telegram və Instagram səhifələrimə atıram. Onu da qoşulsanız sevindirərsiniz məni. Təşəkkür edirəm izlədiyiniz üçün.